الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد يعني عالمنا همشة أدبلار توهيدين أدبنا باغلغة hakkında danışırlar. Hatta insan yani edep mevzusunda yani hemşe öz yerini bilsin, hemşe yani çünkü edep en mühim. En mühim şey edeptir. İnsanın öz özünü tanımasıdır. İnsanın öz halını bilmesidir. Bunlar çok mühim şeyler. Bu barədə bir qayda gətirirlər alimlər. Bu qayda həqiqətən həyat qaydasıdır. Həyat qaydasıdır bu. İnsana öyrədir. Ha? Diqqətli ol. Nəyi öyrədir? Yəni, insanın Rəbbi ilə münasibətini öyrədir. Buyururlar ki, alimlər deyirlər ki, وَمَنْ فُتِحَتْ لَهُ مَنْ فُتِحَتْ لَهُ عَتَاعَاتُ الرُّبُوبِيَّةِ وَاُغْلِقَتْ عَنْهُ عَتَاعَاتُ الْاُلُوهِيَّةِ مُسْتَدْرَجُمْ. Əgər kime rububiyyət ataları, hədiyələri verilərsə, rububiyyət bəxşişləri verilərsə və onun uluhiyyət bəxşişləri onun üzünə qapanarsa, yəni uluhiyyət bəxşişlərindən, uluhiyyət hədiyələrindən məhrum olarsa, o insan müstədracdır. Bu nə deməkdir? Yəni, Allah Azze ve Celle sənə açıb verir. Dünyanı verib, əmin-amanlıq verib, ailə xoşbəxtliyi verib, hər şey verib sənə. Mal verib, mülk verib, ruzi verib, iş verib, rahatçılıq verib, hər şey verib. Buna nə deyilər? Ata'atu rububiyyə. Rububiyyət hədiyələri. Yəni, onları bəxş edən kimdir? Allah. Allah öz feyli ilə sənə bəxş edib. Allah öz feyli ilə sənə yetirib, nəsib edib. Bir əgər kimə bunlar açılarsa, bu şeylər açılarsa, uğliqat anhu ata'atul uluhiyyə. Uluhiyyət ətaları, bəxşişləri onun üzünə bağlanarsa və yaxud da məhrum olarsa. Uluhiyyət nədir? Bəxşişləri? İbadət. Yəni, ibadətdən məhrumdur insan. Və yaxud da tək 5 vaxt namaz yox, gecə namazından məhrumdur. Gecə namazından məhrumsansa, məhrumuqsa, deməli, uluhiyyət ətasından bir ata bağlanıb bizə. Və yaxud da gündüz oruç tutmaqdan məhrumuqsa, uluhiyyət ətasından bir ata bağlanıb bizə. Açmaq lazımdır. Və həmçinin ibadət, elm tələbi, məhcidə gəlmək, cəmaat namazlarında iştirak etmək, gündəlik insanın elmdən olan bir payı. Bunlar yoxdursa, deyir ki, o adam müstədracdır. Müstədrac nə deməkdir? Yəni, Allah qorusun, onu o hal üzərində Allah da tərk edib, birdən-birə bəla yaxalayacaq onu. Birdən-birə onu bəla yaxalaya bilər. Və necə oldu qayda? Mən futihət ləhu ətaatu rububiyyə. Kimə rububiyyət ətaları açılarsa, ruzi, iş, və s. rahatçılıq, imkan, hər şey, övladlar və s. və s. və s. deyir, amma ibadət ona bağlanarsa və yaxud da ibadətdə iştihad olmaq ona bağlanarsa, o qorxsun ki, istidrac olunur. Sənə sədricuhum min heysu lə yə'ləmun. Allah Azze və Cəllə buyurur ki, deyir, biz onları ağlına gəlməyən yerdən yaxaladıq. Firon, bu qaydaya ən bariz nümunədir. Firondur, Qamandır, Hamandır, Qarundur. Firondur, Qarundur, Hamandır. Bunlar Allah Azze ve Celle üçün də bir ayədə gətirir, Quran-ı Kerimdə. Və deyir, onların hərəsini bir şeylə həlak etdik. Birini Allah Azze ve Celle boğub dənizdə. Birini yerə batırıb. Birini xəstəliyi götürür. Başına şey gəlir, bunu da. Hə, bəli. Yəni, hərəsini bir cür Allah Azze ve Celle bəla ilə yaxalayır. Təsəvvür elə.
Halbuki onlarda rububiyyət ətaları nə qədər istəsən. Hakim idi biri. Birin, yəni xəzinələrinin açarlarını daşıyan kim idi? Yəni dəvələr daşıyırdı təsəvvür. Açarları, təkcə açarları dəvələr daşıyır. Yəni insanların elə xəzinələri yox idi. Bunun açarları o qədər idi. Təsəvvür edin nə qədər idi. Amma nə oldu axırı? Ona görə insan gərək yəni aldanmasın. Bəzi insanlar var. Ona mal dövlət gələndə, ruzi gələndə, xeyir gələndə dünya xeyirlərini. Elə bilir ki, Rəbbi bunu sevir. Elə bilir ki, Rəbbi bunu çox istəyir. Vallahi Allahın sevməsi dünyaya görə, rububiyyət ətalarına görə deyil. Çünki bu rububiyyət ətalarını Allah Azze və Cəllə kafirlərə də, müşriklərə də verib. Amma onlar ən qiymətli şeydən imandan məhrumdurlar. Nədir dünya ləzzəti? 3 dənə, 5 dənə şey. Ondan başqa dünyada heç nə yox. Əsas mənə. Əsas mən. Allahın mənni, ikramı. Əsas Allahın hədiyyəsi. Uluhiyyət hədiyyəsidir. Əgər kimə hansısa ibadət qapısı açılıbsa, vallahi xeyirlə sevinsin. Ki Rəbbi onu açıb, o özü əldə eləməyib onu. Və həmçinin, əgər kimsə görsə ki, rububiyyət ətasından məhrum olub, bu o demək deyil ki, Rəbbi ondan üzü çevirir. Xeyr. Ola bilsin ki, kimisə ruzisi azdır. Ola bilsin ki, kimisə ailəsində biraz söz-söhbət var. Ola bilsin ki, kimisə misal üçün övladı yoxdur. Xeyr, o demək deyil ki, Rəbbi onu sevmir. Vallahi Rəbbi onun üçün xeyir istəyir. Əgər o insanda uluhiyyət ətası varsa, əgər insan ibadət əhlidirsə, əgər insan muqtasiddirsə, səbiqunə bil xayratdırsa, yəni fərzləri, boynuna düşən fərzləri yerinə yetirən insandırsa, həmçinin insan xeyir işlərdə yarışan insanlardandırsa, o sevinsin ona görə. Düzdür, o dünyadakı hamı narahat edir. Biz insan olaraq bu ətaların gəlmədiyinə görə narahat oluruq. Lakin onunla rahat eləməməlidir. Nəyə görə? Çünki bilsin ki, əsas neymət hansı neymətdir? Uluhiyyət ətasıdır. Uluhiyyət ətası nədir? İbadət. İnsan ibadətə müvəffəq olubsa, əlhamdülillah. Bundan böyük xeyir yoxdur. Qiyamət günü peşman olacaq. Milyonları olanlar peşman olacaq. Milyardları olanlar peşman olacaq. Rububiyyət ətası bol olanlar peşman olacaq. O gün qaçacaq övladından, zövcəsindən, nəslindən, hətta nəslimi götürün, bircə mənə heç də toxunmayın, deyməyin mənə. Hətta övladın olması belə nədir? Məsuliyyətdir. Qiyamət günü kişi öz övladından, zövcəsindən soruşulacaq ki, sən buna namazı düzgün əmr etdinmi? وَأَمُرْ أَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا Öz ailənə namazı əmr elə və onun üzərində səbirli ol. La nas'aluka rizqa. Aleykum salam. Biz səndən ruzi istəmirik. Allah Azze ve Celle deyir ki, biz səndən ruzi istəmirik. O deməkdir ki, alimlər deyir ki, əgər kim ailəsinə namazı əmr edərsə, onun ruzisinin artmağın səbəblərindən bu ayə. Bu ayə dəlildir onun. Ki soruşulacaq, niyə görə əmr etmədin? Niyə görə öyrətmədin? Niyə görə hikmətdə olmadın? Niyə görə doğru yola yönətmədin? Niyə görə bunun üzərində çalışmadın? Kişi soruşulmayacaq ki, övladlarına nə yedizdirdin? Təbii ki, halal, haramdan soruşulacaqsın. Nəyi necə yedizdirmişsən, halal, haram. Amma nəyə görə çox yedizdirmədin, az yedizdirdin, soruşulmayacaq. Nəyə görə onlara təptəzə paltarlar almadın, soruşulmayacaq. Onların iman paltarları haqqında soruşulacaq. Sən onlara iman paltarını giyindirdin mi? Sən onlara iman tərbiyəsini verdin mi? Səbr et. Ona görə bu atanın olması o demək deyil ki, insan hələ yəni nədir? Yəni Rəbbi onu sevir. Allah təala istəyirəm ki, bizə uluhiyyət atasını yəni, bəxş etmiş qullarını eləsin. Allah bir rahat olsun.